Bakıda və Abşeron yarımadasında bugün gündüzdən 9-u gündüzə dək cənub-qərb küləyinin arabir güclənəcəyi, 9-u gündüzdən 10-u səhərə dək isə şimal-qərb küləyinin arabir 30-35 metr saniyə dək güclənəcəyi gözlənir. 9-u axşamdan 10-u axşama dək fasilələrlə yağış yağacağı gözlənir. Yarımadanın bəzi yerlərində leysan xarakterli olacağı, şimşək çaxacağı ehtimal olunur. Hava temperaturu ötən günlərlə müqayisədə 5-10 dərəcə aşağı enərək, onu gündüz saatlarında 13-16 dərəcə isti olacağı gözlənilir. Azərbaycanın rayonlarında bugün gündüzdən 9-u gündüzə dək cənub-qərb küləyinin arabir gücləncəyi, 9-u gündüzdən 10-u səhərə dək isə şimal-qərb küləyinin ayrı-ayrı yerlərdə arabir 30-35 metr saniyə dək gücləncəyi gözlənilir. 9-u axşamdan şimal və qərb rayonlarından başlayaraq, 10-u axşama dək bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə Balakən Şəki, Quba Qusar, Qarabağ və Şərqi Zəngəzur, Mərkəzi Aran, eləcə də Lənkəran və Astara zonasında yağıntıların leysan xarakterli, intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcək, dağlıq ərazilərdə isə qar yağacağı ehtimal olunur. Hava temperaturu ötən günlərlə müqayisədə 5-10 dərəcə aşağı enəcək. Çaylarda sululuğun artacağı, qısa müddətli daşqın və sel keçəcəyi gözlənilir.